Uşaqlar eləsin. Kas kabul odasına. Kas kabul. Kas kabul getirin bunu. Kolun kaldı. Sen bunları çek. Azərbaycan əskərləri yaralı erməni əskərinə ilkin tibbi yardım göstərib. Qeyd edək ki, ötən gün Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində sərhəddə döyüş toqquşması baş verib. Uşaqlar eləsin. Kas kabul odasına. Kas kabul. Kas kabul getirin bunu. Kolun kaldı. Sen bunları çek. Sen gel bana. Çekin. Ona bir daha da morfin bırak. Morfin var mı kimde?